Sara. Ben özüme hiç vakit bağışlayabilmezdim. Bağışlayabilmezdin. Ama sen beni tek koydun. Yok. El vurma bana. Tural, ben seni sevmiştim. Sana inanmıştım. Ama sen benim ümitlerimi kırdın. Niye eledin? Niye eledin? Sara. Ne Sara? Eyni yalanları bana neçe defa diyeceksen? Sen benim ümitlerimi, benim arzularımı, benim hayallarımı ezdin Tural. Beni ezdin sen. Sara. Bilirəm nə desəm, nə inanmayacaqsan mənə. Amma valla mən heç nələməmişəm. Nə eləyibsəm, amma eləyib. Anan eləyib? Nifrət eləyirəm sənə, Tural. Sara, mən səni sevirəm. Amma mən səni sevmirəm. Sən mənim üçün öldün. Yalan deyirsən. Yalan deyirsən sən. Sara, tək qalmışam. Neyinəcəyimi bilmirəm, başımı itirmişəm. Nə olar mənə kömək elə. Yanımda ol. Sən mənim yanımda olduğun Tural. Qorxaq kimi məni tək qoydun, qaçdın. İndi mənim sənin yanımda olmağımı gözləyirsən Tural məndən. O Sara yoxdur. Bitti. Bildin? Sen benim için öldün Tural. Ələ salmısan məni? Mən niyə sənə maşın almalıyam ki? Nə danışırsan sən? Narahat olmayayım, mən 10-15 binlik maşın istəmirəm səndən. 4-5 minlik. Bir maşın alsın, ayağımı yerdən götürsün. Bir də Gülzar. Bu məsələni də bir dəfəlik həll edəyərik. Maşınsız alınmır. Vaxt itirmək olmaz. Qızı da götür. Bu dəqiqə. Apar burdan. Mən razı. Yaxşı. Pulu hazırla, səhər gələcəm. Məktub məsələsi nə oldu? Nə vaxt gedəcəksin? Narahat olma. Məktub məsələsini həll edəcəm. Sən də sabah maşın məsələsini həll elə. Yaxşı.
imkan verir içeri girək də. Nə oldu gördün Gülzarı? Az sual verin. Nə az sual ver Aydın, nə danışırsan? Aydın. Nə oldu qız hanı? Otaqda. Niyə aparırdın qızımı, niyə də gətirdin? Nə oldu ki? Nə olub az? Nə qışqırsın az? Alınmaqdan ağarım. Qızı küçədə qoyum gəlim. Uf, deli olacağım imən. Güya səndə ağıl var idi da. Abala, sənə dedik də aparma. Niyə apardın, hə? Gülzar alan olsaydı, çoxdan almışdı da qızı turalı. Hələ onu de. Oturmuşdu da uşaq gül kimi yerində. Niyə aparırdın onu? Güya ki, mənim ürəyim gedir turaldan ötürü. Turala qız verəcəm. Az bura bak. Nə olur mənim nəvəmə? Bu saat Gülzar istəsə onu ya, qaça qaça verərsə, nə turala? Yaxşıdan alıb, bəsdir. Nə olub birbirinizin ətinizi yiyirsiniz? Getdim danışdım da Gülzarla. Deyir, uşaqdırlar, indi bilmirlər də, uşaqlıq eləyiblər, bir qələt eləyiblər. Nə? Gülzar nə dedi? Dedi, bir qələt eləyiblər. Bəs salam? Gülzara nə var ki? Onun uşağı oğlandı. Bəs sənin qızın nə olacaq? Bizim uşağımız nə olacaq? Sara nə olacaq, Aydın? Az bir imkan verirsən kağızımı açırım, az beş açılan kimi da nə olub az? Onu da dedi, narahat olma. Dedi, özüm həll edəcəm məsələni. Deyir, Saranı özüm ərə verəcəm. Başqasına. Deyir, ceyiz mənlik deyir, narahat olma. Gülzar qələt eləyir mənim uşağımı ərə verir. Ne deyirsən, az? Lab ağ eləyir bir Gülzar. Başına dəysin onun verdiyi də cehiz. Mənim uşağım hələ evdə qalmayıb. O geçsin öz uşaqlarının dərdini çəksin. Bərək Allah Dilarə. Nədir az? Dedim Gülzar məndən böyükdür. Baldızımdır. Səsimi çıxartmadım. İndiyə kimi mənə nə dedi? Yenə də səsimi çıxartmadım. Hər dediyinə boyun əydim. Amma bəhsi Aydın, bəhsi. Mən imkan verməliyəm ki, mənim uşağıma əl vursun. İmkan verməliyəm ki, uşağımın həyatına qarışsın. And olsun Allah, ikinizə də deyirəm. Qulaq asın mənə. Mənim uşağımın həyatına kim qarışarsa, o adamı yandırıram. Bu evi də od vurub yandıraram, özümü də öldürərəm. Kimsə mənim uşağımın həyatına qarışa bilməz. Uydun, çox, qədir bilməz. Az, mən sənə nə demişdim xəbər, hə? Az, bunun çörəyi dizi üstündə deyəz, buna yaxşılıq var, az. Az, öz də ağzını danışın, biləyəz. Başa düşdün, Gülzar mənim başımdır. Ağzına gələn danışma. Gülzar sənin bacındır, amma mənim üçün heç kimdir. Mən qoymaram ki, mənim uşağımın həyatına əl uzatsın. Uşağımı bədbəxt eləsin. Görüm turalı bədbəxt olsun. Bədbəxt elədi mənim uşağımı. Ay qız, nan kör ağzını danışanı bilə.
Maşın xarab olmuşsan. Dedim ki, eləmədə lazım deyil. Başa düşmürsən sən. Sənə nə dedim mən? Tura, nə olur? Sənə dedim ki, lazım deyil. Tura! Tura, dayan! Ay Tura, eşitmirsən məni? Mən demirəm sənə. Sen hiç bilirsin. Ya az bakın. Şimdi. Korkma diye gör. Sinden kırılıp ayma. Ne işin olmaz yan bakın. Ay ayma. Yavaş ol da da. Ne olur bayağı koymakım da. Oy. Korkma Asım Bey. Ay baba. Bir balaca ezdirim. Biraz kessin ağrısı geçecek. Yakşı olacak. Korkma. Kimsiz orada? Ne inirsiniz? Kaç. Kaç. Niye kaç? Cehennem seni tutsa öldürecek. Ne? Kaç. Dihan. Kaçma. Dihan dedi. Ana. Aza. Demeli dünen gece sen edin. Kalk ayağa. Kalk. Ne olup ayak bağ? Arda oğlu. Azat, bırak kızın kolunu. Ne inirse. Anama niye baksan soğuma cevap ver. Ne olup ayak bağ? Azat, babamın canısı. Eve tezeze yıkıldım. Demeli sen edin gece orada. Nergiz'e şar atmak istiyorsan. Senin de haberin vardı bundan. İkimiz de birleşip Nergiz'e şar atırsınız. Ne danışırsın? Benden oyun oynamayın. Sen edin o kapıda yıkılan. Ben gözümden gördüm. Seni iti kovan kim kovanam evden. Ayba. Ay balam. Bırak kızın kolunu sındırarsan. Senin fikrin de ha?
anam kömək eləyib sənə. Düzünü de, cavab ver mənə. O bunun ağına gəlməzdi. Yox oğlum, Allah başıma daşsalar. Heç mən elə şey eləyərəm. Eləyərsən, sən eləyərsən. Özün qəsdən eləmişsən. Dur da qurban olum. Ay dur da, boynunu al da. Qalmışam axı ortalıqda. Ay bu. Neynəsin ey yazıq? Sən də onu başa düş də. Ümid eləyib yazıq oradan gəlib bizim evə. Bu canı yanmış Nərgiz də gəldi çıxdı. Neynəsin ey yazıq qız? Elə bilirdin sən də evlənəcəm. Bunu gözləyirsən? Mən gələnə qədər bu evdə olmasın. Eşitdin məni? Yaxşı qızım, bax, zəng eləmirəm. Amma nə problem varsa de, bəlkə həll eləyə bildik. Ay Gülsar, qız gəlib çıxmadı. Evdə adam var. Nə olub bu saat? Salam qızım, xoş gəlmişsin. Salam. Anan gil nə tərdi? Yaxşıdırlar. Təki yaxşı olsun, ay balı. Allah'a şükür ki, gəlib çıxmışsan. Haradasın, ay balan? Haradasın sən? Hansı cəhənnəmdəsən, az sən? Hə? Hansı cəhənnəmdəsən? Xəbər gəlib sizə də çatdı, hə? Dedilər, elədiklərini dedilər sizə də. Sən keç otağa. Keç otağa deyirəm sənə. Neynəm sənsə, sən eləmsən. Nə hoqqa çıxartmısan az, hə? Yenə nə qələt qarışdırmısan? Evdə adam var, gəl keçək çadırın. Bıraq, Gülsər, bıraq. Mən heç nə eləməmişəm. Hamısını onlar elədi. Mahirə bunu istəyirdi, istədiyini də elədi. Mahirə neyiniyib az? Neyiniyim? Oturmuşsun, nə qaxılıb öləyim, nə yetimlərimin yanında. Yenə nə hoqqalardan çıxmısan? Niyə dincə oturmursan, Nərgizə? Niyə dincə oturmursan? Deyirəm, ölürsünüz də adama şər atmaqdan ötürü. Eşit bir sən deyirəm, mən heç nə eləməmişəm. Yenə deyirəm, yenə deyirəm. Sənin nə zibil olduğunu bilir. Bəsdir Gülsər, bəsdir yığmasız məni boğaza. Danışığına fikir ver. Cavab qaytarma. Öləsən sən nələ, öləsən. Xəbərin var, külümü var sənin qız başıma, evlad başıma. Anan nə gündəydi, xəbərin var, ölürdü yaxşam. Yenə kimi salmışsan, kes səsini. Vicdansız. Nərgiz, mənim əsəblərimlə oynama. Məni özümdən çıxartma, Nərgiz. Bundan sonra susmayacaq. Mən sustuqca siz danışdı, siz. Əlbir olub ağzımdan vurdunuz. Mənim günahım yoxdur. Niyə başa düşmürsünüz, mənim günahım yoxdur. Mənim onda da günahım yox idi, amma siz mənə inanmadınız. Bundan sonra belə olmayacaq. Özünüzü öldürsəz də, bu ləkə mənə yapışan deyil. Görürsən, görsən dillərini. Oğru elə qışqırdı, doğrunun bağlı yarıldı. Bax, budur sənin qızın. Tərbiyəsiz. Oy. Bu nə evdir belə? Nə danışıqdır? Başım ağrıdı elə səsküydən. Günahlar məndədir. Daha səni yerindən yurdundan elədim. Nə dəri? Deyirəm ki, biz bu işdə tələsdik. Gərək əvvəlcə Azadan danışaydım, sonra səni gətirəydim. Bax, o paltarımı geyindirib o cədən yanına göndərəndə iş elə demirdi. Bilirəm qızım, bilirəm. Bana bax, gecdə ha. Gətirməyəydin bana, mənim cürcüm adımı ilə gəliyirsən. Turna bala, gəlsən mənə qulaq as. Çox yox ha, çox yox. Cəmi 15 gün. 15 günlük gəlsəni kəndə yola salım. Nə? Nə dedin Ayma?
Özümə benzin töküb yandıraram. Özün eləm özümə. Ay Allah, deyən görüm. Lazımdır. Dayan. Nə dayan ayma? Nə dayan? İstəyirsən gedərəm. Amma mamam oğlanlarına zəng eləyəcəm. Gəlib bu evin başınız otursunlar. Lazımdır qızım. Sən mənə qulaq as da. Çox demirəm ki, həmişəlik də demirəm ki, müvəqqətiyə müvəqqəti. 15-cə gün. Səni kəndə yola salım. Sonra özüm dalınca gəlib gətirəcəm səni. Hə, orada da deyərik ki, darıxdığın üçün kəndə getdim. Nə ayma, nə danışırsan sən? Darıxan hamı ərindən kəndə gedir. Deməsən bu niyə ərsiz gəlibdi? İstəyirsən qayıtım, amma zəng eləyəcəm mamam oğlanlarına. Yox, lazımdır sən Allah, zəng eləmə yenə. Qoy görüm nə fikirləşirəm. Maa bax ayma. Nə arıyırsan qar, azadımı o qara pis pis adam boşa. Nəni alacaqsan? Yoxsa bilirsən da nələr olacaq? Şeyh, şeyh bana kalmış. Keçim ey mənim boğazımı, keçim. Sən fikir vermə.
Yaxşı kızım, necə istəyirsən.